Baş Narkotiklərlə Mübarizə İdarəsinin Cənub bölgəsində regional şöbəsinin əməkdaşları tərəfindən keçirilən əməliyyat nəticəsində narkotik vasitə və psixotrop maddələrin qanunsuz dövriyyəsi ilə məşğul olan şəxs saxlanılıb. Şöbə əməkdaşlarının daxil olmuş əməliyyat məlumatı əsasında keçirdikləri tədbir zamanı Astara rayon sakini Abdulla Məmmədov tutulub. Onun üzərində şəxsi axtarış aparılan zaman 3 qrama yaxın narkotik vasitə tiryək aşkar olunaraq götürülüb. Bundan başqa səndə yenə narkotik vasitə var? Bəli. Harda? Bakıda bir araşdırıcıya gedib təqdim edəcəm. Bakıda var? Bəli. Hansı ünvanda? Qaldırım, kirayə qaldırım ünvanı. Harda kirayə qalsan? Bakıda, Xırdalanda. Xırdalan şəhərində? Bəli. Aydındır. Abdulla Məmmədovun ətrafında əlavə əməliyyat tədbirləri keçirilən zaman onun Abşeron rayonu Masazır qəsəbəsində kirayə yaşadığı mənzildə külli miqdarda narkotik vasitə və psixotrop maddə saxladığı da məlum olub. Polislər tərəfindən həmin ünvana baxış zamanı 855 qram heroin, 6 kilogram 475 qram tiryək, 1 kilogram 885 qram qurudulmuş marixuana və 904 qram psixotrop maddə metamfetamin aşkar edilərək götürülüb. Bu əməliyyat zamanı ümumilikdə 10 kilogramdan artıq narkotik vasitə və psixotrop maddə qanunsuz dövriyyədən çıxarılıb. Abdulla Məmmədov ifadəsində narkotik vasitələri şəxsiyyəti istintaqa məlum olmayan Əli adlı İran vətəndaşından aldığını bildirib. Mənə belə zəng olunub, götürmüşəm, deyiblər yerin götürmüşəm, deyiblər ki, filan yerdə... Kim zəng vurur? İranla. İran, adı nədir, İranlı kim? Əli zəng vurur ki, götür filan haçın, çək filan yerdə qoyur. Nə vaxt zəng vurur? 3-4 Faktla bağlı cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb, Abdulla Məmmədov tutularaq istintaqa təqdim olunub. Zəruri istintaq və əməliyyat axtarış tədbirləri davam etdirilir.